Sənin anan niyə iki dəfə özünü yandırıbdı? Anam? Bəli. Mənim öz anam 93-cü ildə. Ögey ana sənə baxıb da. Ögey onu ana... niyə ana saymırsan ki? Yox. Öz anam... Hündürdən danışın. Öz anam özünü qəst edib yandırıb, amma səbəbini biz bilməmişik. Çünki mən 91-ci... Neçə yaşım var idi onda? Mən 91 təvəldim. 2 yaşım olub. 2 yaşım var idi. Yəni sonra bugün... nə baş verdi ailənizdə? Sonra 96-cı ildə atam yeni həyat qurdu. Və bu analığım da özünü yandırdı. Necə? Analığım da özünü yandırdı, qəst etdi. Analıq özünü yandırdı. Bəli. Bu nə tərdir ki, elə bu evdə hamı özünü yandırır. Aha, niyə yandırdı? Orası bizə də məmmalı oldu. Neçə yaşın vardı onda? Onda 5 yaşım vardı. Biraz hündürdən danış. 5. 5 yaşım var. Səs reç soru. Aha, 5 yaşım vardı. İndi atan harda? Atam Binə kəndində yaşayır. Binədə yaşayır. Bəli. Bilir uşağını sığınacağa qoymaq istəyirsən. Mən atamın qapısına getdim. Uşaqlar mənim üstümə atıb gedən vaxtı körpə qızımı qəbul etdi, baxırdı. Amma bu iki dənəyə baxmadı. Dedi, gücüm çatmaz. Həm də analıq razı deyil. Analıq razı deyil. Razı olmadı. Gətirdim, Balıxanada işləyirəm, Balıxan kəndinin bərpasında. O, bütün Balıxan kəndi şahiddir ki, uşaqları yanımda, elə bir gün ortaya kimi evdə qapılarını bağlı saxlayıb gəlirdim işə. Abid vaxtı qaçıb gedirdim, yemək pişirirdim, yezdirirdim, götürüb gətirirdim, işlədiyim ünvanda yanımda saxlayırdım axşama kimi. Uşaqlar niyə bağçaya getmir ki? O vaxtı gedəndə də uşaqların bütün sənədlərini yığıb aparmışdı, mənim sənədlərimlə bir yerdə. Yox, o getməmişdən 2 gündür də gedibdi, 3 gündür gedibdi. Əvvəl getmişdi, ayın 12-si, bu ayın 12-si onun zəngi ilə dedi ki, yığılaq bir yerə. Bax, bir dəqiqə. Yalan danışırsan, mənim əziz qardaşım. Mənə də bəhanə kimi gəlir bu sözlər. Yalan danışırsan və mən səbirlə səni dinləyirəm.